Türkiye'nin Mardin bölgesinin Derik rayonunda eyni yerde kısa fasile ile iki ağır yol qəzası baş verib. İlkin məlumata görə, qəza nəticəsində 16 nəfər həyatını itirib, 8-i ağır olmaqla 29 nəfər yaralanıb. Birinci qəzada əyləci boşalan gübrə yüklü tır iki avtomobilə çırpılıb. Ondan sonra ikinci gübrə yüklü tır yaralılara yardım edən insanların üstündən keçib. Telefon, telefon.